Regionda hər hansı geosiyasi dəyişikliklər yol verilməzdir. Mehr Agentliyinin məlumatına görə bunu İranın Xaricikler Naziri Hüseyin Əmir Abdullahyan Rusiyanın bu ölkədəki səfiri Livon Cahangiryanla görüşündə deyib. Qafqaz regionunda sülhün bərpasının vacibliyindən danışan nazir gərginliyin dinc və siyasi yollarla həllinin əhəmiyyətini qeyd edib. O həmçinin regionda hər hansı geosiyasi dəyişikliyi qəbul edilməz hesab edib, Qafqaz regionunda sülhün bərqərar edilməsi cəhdlərinin zəruriliyini vurğulayıb.